Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məhkəmə sabiq Səhiyyə Naziri Haqq Ədalət Partiyasının HEP sədri Əli İnsanovla bağlı qərar verib. Mətbuat az xəbər verir ki, sabiq nazirin məhkumluğunun üzərindən götürülməsi ilə bağlı məhkəməyə müraciətinə baxılıb. Binəqədi rayon məhkəməsində keçirilən prosesdə onun müraciəti təmin olunub və məhkumluğunun götürülməsinə qərar verilib. Qeyd edək ki, Əli İnsanov 2005-ci il oktyabrın 20-də Milli Məclisə seçkilər ərəfəsində hakimiyyəti zorla ələ keçirmə və kütləvi ehtişaşların təşkilinə hazırlıq kimi ittihamlarla həbs edilib. Sonradan ona qarşı vəzifə və iqtisadi cinayətlər törətməsi ittihamları da irəli sürülüb. Məhkəmə tərəfindən Əli İnsanov 11 il müddətinə azadlıqdan məhrum edilib. Azadlığa çıxmağına az qalmış Əli İnsanov barəsində narkotik vasitələrin dövriyyəsi, cəzaçəkmə müəssisəsində və ya istintaq təcridxanalarında saxlanılan şəxs tərəfindən qadağan olunmuş əşyaların hazırlanması, saxlanılması maddəsi ilə yeni ittiham irəli sürülüb.